tamaşaçılar, biz bugün Sumqayıt şəhərindəyik. Abdullayev Abuzər Tapdıq oğlunun ziyarətinə gəlmişik ki, hazırda siz görəcəksiniz. Abuzər müəllim çox ağır xəstədir. Qısaca xatırlatma verim ki, meningit xəstəliyindən əziyyət çəkən Abuzər müəllim 2014-cü ildə həkimə müraciət edib və uzun müddət Bakı xəstəxanalarının birində müalicə alıb. Həkimlərin laqeydliyindən mi deyək, məsuliyyətsizliyindən mi deyək, bilmirik. Və orada meningit xəstəliyi əmələ gəlibdir ki, həmin meningit xəstəliyindən sonra isə aşağı ətrafların iflic xəstəliyindən əziyyət çəkir hazırda Abuzər müəllim. Və vəziyyət heç də yaxşı deyil. Az təminatlı ailədir, bir otaqlı mənzilləri var. Siz evin şəraitini görəcəksiniz. Qeyd edeyim ki, Abuzər müəllim birinci qrup əlindir. Xanımı isə Xocalı sakini ikinci qrup əlindir və ailədə də az yaşlı uşaqlar var. Və cəmi cümlətani pensiyadan gələn gəlirlə bu ailə maliyyələşir. Mən çox xahiş edirəm ki, bizim vətənpərvər vətən evladlarından, xeyriyyəçi qardaş bacılarımızdan, həci qardaşlarımızdan, həci xanımlardan çox xahiş edirəm ki, bugünkü bu duruma laqeyd qalmasınlar. Biz İmin Televiziyası olaraq hər zaman sizləri məlumatlandırırıq. Bu kimi bizə ehtiyacı olan insanların yardımına çataq. Mən sizə ekranlarda aşağıda görəcəksiniz bizim hazırda Abuzər müəllimin hesab kodunu. 1 manat deyib keçməyək. Çünki 1 manat bu insanlar üçün həyat deməkdir. Hazırda mən yaxınlaşacağım Abuzər müəllimə. Abuzər müəllimin vəziyyətini də özünüz görəcəksiniz, özünüz şahid olacaqsınız. Və mən əmin edirəm, bu durumu görən heç bir kəs Abuzər müəllimin vəziyyətinə laqeyd qalmayacaq. Oğlum, necəsiz? Necədir sıhhatınız? Ağrılarınız çoxdur mu? Ağrılarım çoxdur. Çox da ağrılarım, çox. Ətəndirlər, gözümdə deyiləm. Dünən yoxsa, günün ağlı başdı. Öldüm, təzim bile değildim. Tazikdi, kızdırmadı, şekerdi. Kalktı, hekimler teşildi, geldi bizim hekimleri diriltiler. Döldü bu halde. Yedin gittim, kısalarım tutulup, ayaklarım tutuluyor ya bilmiyorum. Yatak hastasıyım. Başka? Ne diyeyim başka? Hazırda İYİ Televiziyasını sizi izləyirlər. Nə demək istəyirsiniz? Nə istəyirsinizsə buyurun, müraciət edin, sizi dinləsinlər, izləsinlər. Mən xalqıma müraciət edirəm. Xeyirsələr xalqım, sizdən artıqlarınıza xahiş edirəm. Xanımlar, hacı xanımlar, hacılar, imkanlı şəxslər, sizdən artıqlarınıza xahiş edirəm. Mənə köməkli edin. Mənə köməkli edin, mənlə qabaq. Yadıma nətənə dəyərlər, sağlamlama yetişmələ olar, artıq dərəzə xarş edəm sizlər. İllət 1 manat, 3 manat, nə sarsanız Allah, Allah tanası, qurban olun Allah'a. Allah xəstənə mənə köməkli edin. Sadəcə sən işimi axşam yoruna gedib gələ alamam idi. Nə işləmişsiniz əhəl? Qaynaqçı. Qaynaqçı işləmiş, uzaqlıqdır. Qaynaqçı işləmiş. Neçən işləmişsiniz? 25. 25 il. 25 il işləmişsiniz. Amma ona baxmayaraq, mənə çox az pensiya verirlər. Bir axşam baxdı. Birinci çıxanda 180 manat idi. Qalb sonra 1 manat, 2 manat, 3 manat belə qaldırıb, gedirək 190 manat. O, inanırsınız, nə and içim, yancı? And içməyin, nə içirsiniz? O, kişədən mağazına sorsanız, oradan çörənisi alıq. Aman, çörənisi alıq. Aman, çörənisi alıq. Aman, çörənisi alıq. Bir de şey yapayım, buna bir lavazir çekirim. Bir lavazir çekirim ki. Abi bir bak. Evet. Abi yaman türen bir siyah. Bir siyah da falan ne diyor. Bir de şey. Hep de
bir mehrimden yakıştı. Kim öyle şey görmüyorsun. Size inanmıyorum ki, sunmayı şer. İcra hakimiyeti benim kapı tanımır. Tek neden bile getirmişim, gelmiyor, saymıyor, dizel saymıyor. Orada icra hakimiyetinde, Hamata icra mamiliydi, şöyle miydi? Sen geldin ki mahkemeyle, ben durumum adlandı. Dilimine göre ben narahat edemem. İşte insan da var, dilim boynundu. Sonra burada sunmakta diyebilmezdim o hakimin Zat Nazirine bakıyor başlı Sayın Şubesi burada gettiğin gettiğin bana kömeli eləmir. Bir dəfə kömeli eləyip şeker aparatı görüp onu dizilmişim özümüz tezler abim kızı artırım o sıfat verip tezler almışıq. Demek var ki, ben de gücüm çatmış ki, ben de Thomas Darman'ı böyle bir satıyor. Yani gücüm çatmıyor bunu almağa, zeng geliyorum, sahiyeden bana gettiyen, ona devam verirler, ona devam verirler. Bir bağlanacağım bana, bir bağlanacağım sağ olsun, bizim Palimlikan'ın başa kim var? Hayır, o bana biraz kömeli edir. Sağ olsun, çok sağ olsun. Sayın ölmüşse, o cibinden elir, biliyorum. Allah olur, kömür olsun. İcra hakimiyeti defalarla yoldaşım gelir, oğlum gelir. Gelip ki müracaat edip ki, bas ne olur? Yeni Azerbaycan Partisi falan yüzü olubdu, böyle olubdu. Asamalı bir baş çekildi, ha. Orada diye baş ki, yok, mümkün değil. Biz görebilmeliyiz. Ki özün getirir buna. Deyip bize deyip ki sen o bağlatırız. Bak bağlatımız bu yerdendir. Geldik Sumqayıt şəhərində Abzor dayının qonağı olduq. 25 il zavodda qaynaqçı çalışan və yapın üzvü olan, Yeni Azərbaycan Partiyasının üzvü olan Abzor dayıya bugün heç bir dövlət müəssisəsi sahib çıxmaq istəmir. Sahib çıxmaq yox, sadəcə olaraq bizə yardım etmələr lazımdır. Bu vəzifə sahib olmaqla deyil. İnsanlıq borcudur. İnsanlıq borcumuzu unutmayaq. Respublikasının Səhiyyə Nazirliyi vətəndaşları Respublikadan kənar müalicəyə göndərilməsi məsələləri üzrə komissiyanın 26 fevral 2016-cı il tarixli iclasının qərarı ilə xəstə Abdullayev Abzarın göstərilən diaqnozla qrup şəklində növbəti kurs rehabilitasiya müalicəsi almaq üçün Respublikadan kənara aparılması qərarı alınmışdır. Lakin çox təəssüflər olsun ki, bu qərar alınmışdır, amma baxılmamışdır. Sumqayıt şəhər, 13-cü mikrorayon, ev 30, mənzil 10, Abdullayev Abzar. Kartlar bəndə ancaq milli öyün aparatlarından da, o birilərindən keçmir. Kart nömrəmiz 41-69-74-13-78-27, 43-59. Telefon nömrəsi deyim. 050-720-58-45, 055-249-60-68. Ayşe'nin kalası mobil numarayı bir de tekrar edelim. 050-720-58-45 055-249-60-68. Aziz izleyicilerim, ben de istiyorum ki benim nebemdir. Nebemin elinden tutam, hayat bazında gezinem. Ben de bir yüreğim açılsın. Ama onları yiyebilmirim. Onlar neden mühasal verir? Baba sen ne soş atırsan, deyirəm ki, xəstəyəm də bana, yaxşı olam inşallah durub gəzərik. Ha. Uşaq hazır o sualı verəndə, mən çox həyəcan keçirdim, çox pis olam ki, bir uşaq da artıq demək olar ki, uşaq bilmir daha xəstəyə. Ama o, baba sen ne soş atırsan deyir.
belə də istəyərəm duran məlumə tutam, düşürdəm, həyətdə qazada gəzək, amma onları mənə təşkik eləyə bilmirəm. Elə bilmirəm ona görə ki, mənim qısalarım yerimir. Mənim qısalarım bir il getdim tutmaqdır. Yataq xəstəsi. Görüm dövü bu xəstəyi mənə. Yarısız gülüm çəkirəm. Nə deyəm artıq, nə deyəm? Mənim əlimdə gördüyünüz kimi Abzan müəllimin diaqnoz kağızlarıdır, diaqnoz nədləri, mən çox gərginəm. Mən Abzan müəllimin gözünün yaşlarını dayana bilmirəm, doğrudan da, yəni çox gərginəm həqiqətən. Yəni, mən elə düşünürəm ki, bu qapını açıb içəri gələn hər bir kəs insanlıq borcunun vəzifəsində boğulacaq və mütləq gücü çatan bir yardımını eləyəcək. Baxın, ailənin vəziyyəti baxın bu durumdadır. Çox çətindir. Abzal müəllim gördüyünüz kimi yataq xəstəsi qalxa bilmir. Baxın, hazırda yəni bütün incəliklərini və bütün ayrıntılarını mən sizə göstərim. Yəni çox çətindir. Eyni zamanda şəkər xəstəliyindən əziyyət çəkir. Yəni bir xəstəlik deyil, bir neçə xəstəlikdən əziyyət çəkir Abzal müəllim. Mən çox xahiş edirəm sizdən, çox xahiş edirəm ki, bu duruma biganə qalmayasınız. Fərdi Nizami qızı müqabil Hüseyin Xüsusi olaraq Ümid Televiziyası üçün.